إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلوات الله عليه وعلى آله وصحبه أجمعين أزمة مسلم بعض كتابنا دليك təmizlik kitabındayıq, babındayıq, e, sular fəsli, 9 hədis götürdük, 10-cu hədis deyik. 10-cu hədisdə buyurur ki, عن الشام بن عن محمد بن سيرين, عن أبي هريرة رضي الله عنه, قال قال رسول الله صلى الله عليه وسلم, طهور إناء أحدكم إذا ولغ فيه الكلب أن يغسله سبع مرات أولاهن بالتراب. رواه مسلم. ورواه من حديث همام بن من منبه عن ابي هريره وليس فيه اولاهن بالتراب وذكر ابو داود ان جماعه رواه عن ابي هريره رضي الله عنه فلم يذكر التراب وفي لفظ اذا شرب الكلب في اناء احدكم فليغسله سبع مرات متفق عليه شم السّنّ السنان محمد بن سجنان رواية التي أبو هريرة رضي الله عنه بيقول كي صلى الله عليه وسلم بلده اگر إت سين torpaqla olmaq şərti ilə 7 dəfə onu yusun. Hədisi Müslim rivayət elir. E, Hamam ibn Munabbihin Abu Hureradan gətirdiyi başqa bir rivayətdə orda birincisini torpaqla yusun şərti yoxdur. Abu Davud və radiyallahu rivayət elir ki, bir çox alimlər bu hədisi Abu Hurera radiyallahu rivayət eliblər, orda torpaq məsələsini qeyd etməyiblər. Başqa ləfsdə gəlir ki, əgər it sizin qabdan içərsə ə onu 7 dəfə yusun. Hə- Buxari müslim rivayet edib. Burada eee Peyğəmbər sallallahu əleyhi və səlləm bizi təmizlikdən, çəkinliklərdən təmizləmək və xəstəliklərdən qorumaq üçün e, bizi üçün bəzi hökmlər göndərib. Bu da e, əgər it qabı yallıyarsa, onu təmizləməyimizdir. Çünki onda olan çirkilik və xəstəliklər insana keçməsi yol açan xəstəliklər keçməsin. Ota Peygamber sallallahu əleyhi və səlləmün ümmətini necə qorunması, necə e, qayğına qalmasına dəlalət edir. Və burada qeyd olundu ki, e, əgər it sizin qabınızı yalayarsa, yəni itin ağız suyu necistir. Ona görə ki, it e, heyvanlardan və yaxud necistən yeyir, e, necistən istifadə edir, ağzı ilə istifadə etdiyinə görə, ona görə onun ağız suyu e, necis hesab olunur o əgər insanın qabına değərsə onu 7 dəfə yumaldı ki ondan istifadə eləsin. 7 dəfə yumaldı, birincisini torpaqla. E, əgər it insanın bədəninə toxunarsa, e, əgər onun ağız suyu değməzsə 7 dəfə yumur. Yəni bədəni üst başı to toxunarsa onu e, əlin yaş eliyib üstün sadəcə çırpır keçib gedir. Amma e, ağız suyu değərsə və axı üstü yaş olduğu halda bədənvə değərsə, ehtimal var ki öz üstün yalayıb, o üstündə olan ağız suyu bədənə değib, e, o da sənin paltarına değir. O zaman yenə 7 dəfə o paltarı yuymalısan. 7 e, dəfə məsələsi, yumaq məsələsində alimlər, bəzi alimlər Abu Hurəra rədillahu anhu-dan rivayət edilir ki, Abu Hurəra rədillahu anhu özü 3 dəfə deyir. Baxmayaraq ki, bu hədisi Abu Hurəra rədillahu anhu rivayət edir. Ə, amma bəzi alimlər də cavab olaraq deyirlər ki, o 3 dəfə qeyd olunan rivayet zəifdir. Bunu həccət kimi qəbul etmək olmaz. Amma burada, eee, birincisini torpaqla yuyur, torpaqla yumaq şərti ilə məsələsində qeyd etdik ki, bəzi alimlər, eee, torpaqla, eee, şərtini qeyd etmir bu hədisdə. Amma bu rivayet Müslim rədallahu Müslim rəhimehullahın ə hadisində onun rəvayət etdiyi hədislərdə gəldiyinə görə o bir səl rəvayətlərdən daha üstün sayılır. Yəni ziyadətü sıqa hesab olunur hədis elmində. Yəni bir sıqanın, etibarlı şəxsin ə, əlavə etdiyi bir sözdür. Onda ola biləsi başqa sıqalardan, yəni etibarlı rəvilərdən əlavə bir elv olsun. Bu da ziyadət istiqada, e, yəni etibarlı şəxsin əlavə etdiyi, hədisə əlavə etdiyi e, sözlər qəbul olunur. Müslimə Əhməd Allahın da kitabında zəif hədislər olmadığına görə e, bu obislərdən önə çəkilir, obisi rəvilərdən önə çəkilir. Abu Davud və da başqalarından önə çəkilir. Ona görə də e, səhih rəy odur ki, birincisini torpaq üçün. Hətta bəzi riwayatlarda e, sonuncusunu torpaqla yusun məsələsi qeyd olunur. E, burada da yəni, səhih ray odur ki, birincisini yusun. Çünki e, qaba itin ağız suyu değibsə e, ona torpaq değməlidir. Yəni birbaşa torpaq değməlidir ki, ağız suyuna o təmizlənsin. Ondan sonra 6 e, dəfə onu su ilə yusun. 11-ci hədis. Varavah Muslim və Nesai və Ibn Hibban. Burada bir şey qeyd etməyi unutdum. Burada qeyd olunan ə e, itin ağız suyu deyiləndə məsələ, orada itin fərqi yoxdur. İstər e, yırtıcı it olsun, ya yəni çöl itləri olsun, istər e, qoyun otarmaq üçün və yaxud ov üçün olan itlər olsun, və yaxud evi qoruyan itlər olsun, fərqləmir. Bütün itlərin ağız suyundan söhbət gedir. E, əgər qaba deyərsə, o zaman onu yumaq lazımdır. 11-ci hədis وروى مسلم والنسائي وابن حبان من روايه علي بن مسهر عن الاعمش عن ابي رزين وابي صالح عن ابي هريره رضي الله عنه قال قال رسول الله صلى الله عليه وسلم اذا ولغ الكلب في اناء احدكم فليرق ثم ليغسله سبع مرات. رواه مسلم من روايه اسماعيل بن زكريا عن الاعمش ولم يقل فليرق. وقال النسائي لا اعلم احدا تابع علي بن مسهر على قوله فليرق. və qala qutni isnad isnadun hasan və rivatuhu kulluhum siqat. Müslim, rivayət Müslim, Nesai, ibn Hibban rivayət edir ki Ali ibn Musir'dən o Əməs'dən rivayət eləyir, o da Əbu Rəzim və Əbu Salih'dən rivayət eləyir. Əbu Hüreyrə rəziyallahu anh belə deyir: Peyğəmbər sallallahu əleyhi və səlləm belə dedi: "Əgər iç sizin qabınıza, qabınızı yalayarsa, onu ändərsən." sonra onu 7 dəfə yusun. Eee, Müslim İsmail ibn Zəkriyanın a'məştan rivayət etdiyi hədisdə orda eee onu əndərsin sözünü qeyd etmir. Nəsə rəhməhullah buyurur ki, ə, Əli ibn Musira onu əndərsin sözündə e, müvafiq olan başqa bir kəs tanımıram. Təraqutunəhüməllah buyurur ki, hədisin isnadı həsəndir, yəni yaxşıdır, məqbuldur və Raviləri hamısı sıqatdır, etibarlı şəxslərdir. Bu hədis eyni ilə bundan qabaqki hədis kimidir. Sadəcə burada qoyunu ändərsin kəlməsi var. E, çünki əgər it il qabdan su içibsə və ya yalayıbsa, ordakı su artıq necaset olur. E, o necasetlə həmin qabı yumaq olmaz. O necaseti ändərmək lazımdır, yerə tökmək lazımdır ki, ondan sonra onu yuyasan. E, bu rivayətdə fəliyrik kəlməsi, yəni onu əndərsin kəlməsi e, başqa rivayətlərdə gəlməyib. Diziki bayaq qeyd olundu. Səzə Əli ibn Musir, e, rəhimehullahun əməşdən gətirdiyi rivayətdə gəlib, amma İsmail ibn Zəkrəyiyənin rəhimehullah əməşdən rəhimehullahdan gətirdiyi rivayətdə e, onu əndərsin kəlməsi yoxdur. Burada da yenə e, Müslim rəhimehullahun ə rəvaiti hədəstə ziyadətü sıqa sıqa ravinin əlavə etdiyi kəlmə var. Bu da qəbul olundandır. Ona görə burda da heç bir problem yoxdur. Bu da qəbul olund. Ona görə əgər su qabda olan sudan iç içibsə, onu ändərmək lazımdır. Bu hədisdə sahihdir. 12-ci hədis وروى الترمذي عن سوار بن عبد الله العنبري عن المعتمر بن سليمان قال سمعت أيوب يحدث عن محمد بن سيرين عن أبي هريرة رضي الله عنه قال قال النبي صلى الله عليه وسلم يغسل الإناء إذا ولغ فيه الكلب سبع مرات أخراهن أو قال أولاهن بالتراب وإذا ولغت فيه الهرة غسل مرة وقال هذا حديث حسن صحيح Tilmizir rivayet edir ki, Suvar ibn Abdullah el-Anbari mu'tami ibn Süleyman'dan rivayet edir ki, o Eyyub'dan Muhammed ibn Sir'den rivayet etdi hadisi etdiyini qeyd edir. O buyurur ki, Abu Hurera radıallahu anh deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm belə dedi: "Əgər it bir qabı yalayıbsa, o qab 7 dəfə yuyulur." a sonuncusu və ya əvvəlcisidir, yəni birincisidir, torpaqla olmaq şərti ilə. Əgər pişik qabı yaldıyarsa, bir dəfə yulunur. Bu hədisdə Həsən səhihdir. Yəni bu da Tirmizi rəhməhullahın istifadə etdiyi kəlmələrdəndir, öz ə, istilahlarındandır. Həsən səhih, yəni ə, bir baxımdan Həsəndir, yəni yaxşı hesab olunur, bir baxımdan isə səhih hesab olunur bu hadisdə də e, ravinin əlavə etdiyi, yəni və ya xo tərəddüd etdiyi ittirab bəzi alimlərdə e, sonuncusu yoxsa və ya əvvəlcincisi torpaqla olmaq şərti ilə qeyd olunur. Yəni bayaq da qeyd etdik ki, e, səhih olan odur ki, birincisi torpaqla olmaq şərti ilə 7 dəfə yuyulur. E, alimlər bəzi alimlər bunu ittirab kimi göstərilirlər. Sadəcə burada ittirab yoxdur. E, səhih rivayətlər bunu e, təsdiqləyir ki, e, orada səhih olan e, birincisidir. Burada əlavə olaraq kəlmə var. E, pişik qabı yalayarsa, onu bir dəfə yulur. Bu da e, mudrajlı, yəni Abu Hurayra radillahu anhunun öz sözündəndir. Yəni hədisə əlavə etdiyi sözlərdəndir. E, A onun ondan rivayet ediyən alimlərin e, peyğəmbər sallallahu əleyhi və səlləmdən gəldiyi söz kimi düşündüyü, amma Abu Hurayra radillahu anh-ın öz sözü olduğu kəlmələrindəndir. Buna da hədis elmində mudrac deyirlər. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm hədisin deyir, sonra öz kəlməsini deyir. Ondan hədis seçənlər elə düşünürlər ki, bu e, peyğəmbər sallallahu əleyhi və səlləm-in hədisidir, amma bu Abu Hurayra radillahu anh-ın rəvayətidir. Bu hədis də səhiddir. E, sadəcə bu hissəsindən başqa, o da səhiddir. Sadəcə o hissəsi Peyğəmbər sallallahu əleyhi və səlləmə nisbət olunmur. E, Abu Hurayra radiallahu anhə mudras hesab olunur. 13-cü hədis varava e, Abu Davud qəuluhu iza walagal hir ruslama maratan mauqufan wa huwa savab. Abu Davud rivayet edir ki, əgər pişik e, qabı yalayarsa, o bir dəfə yuyulur. Bu mauquftur. Bu da Daha doğrusu da budur. Yəni mövquf hadis elmində e, səhabənin sözü gedir. Yəni səhabə hansısa bir sözü deyibsə, o peyğəmbər sallallahu əleyhi və səlləmə nisbət olunmur. O səhabənin öz sözü hesab olunur. Buna da mövquf deyirlər. Yəni burdan da gördük ki, bayaqki hədisdə e, əlavə olunan pişik məsələsi burada da göstərir ki, o Abu Hurayra davlunun öz sözüdür. 14-cü hədis e, Ankabşəte binti Kəb bin Malik وكانت تحت ابن ابي قتادة ان ابا قتادة دخل عليها قالت فسكبت له وضوءا قالت فجاءت هرة تشرب فأسغى لها الاناء حتى شربت قالت كبشة فراني انظر اليه قال اتعجبين يا ابنه اخي فقلت نعم قال ان رسول الله صلى الله عليه وسلم قال انها ليست بنجس انما هي من الطوافين عليكم او الطوافات. نفس الترمذي وغيره يقول والطوافات. رواه الإمام أحمد وأبو داود والترمذي والنسائي وابن ماجه وصححه الترمذي وابن خزيمة وابن حبان والحاكم وغيرهم وقال درقتني رواة وثقات معروفون وقال الحاكم وهذا الحديث مما صحه مالك واحتج به في في الموطأ ومع ذلك فإن له شاهدا بإسناد صحيح كعب بن مالك قزولا كبشدا قال أو أبو قتادة أغلون زوجة سيدي Abuqatadırə rədillahu evə daxil olduqda ə, deyir ki, mən ona dəstəmaz üçün su tökmək istədim. Su, su, su tökdüm. Bir pişik gəldi, başladı o qabdan içməyə. Abuqata da qabı ona uzatdı. Hətta o içib qutardı, yəni doydu. Sonra deyir ki, ə, mən gördü ki, mən ona baxıram. Dedi ki, təəccüblüdürmü ey bacım qızı, ey qardaşım qızı? Dedim ki, bəli. Dedi ki, Peygamber sallallahu əleyhi və səlləm deyir ki, o necis deyil. O sizin ətrafınızda fırlanan dişi və erkək erkəklərdir. E, bu Tirmizi rəhməllahın ləfsidir. Başqası deyir ki, o dişi sizin ətrafınızda fırlanan dişilərdir. E, Hadisi İmam Əhməd, Abu Davud, Tirmizi ilə Səyyab ibn Məzə rəvət elib. Tirmizi, İbn Xuzeymə və İbn Hibbân və Hakim və başqaları bu hədisi səhih hesab eləyiblər. Darqut deyir ki, bu hədisin e, ravilərinin hamısı tanınmış sıqatlardır, etibarlı şəxslərdir. E, Həkim deyir ki, bu hədis e, e, İmam Malikin səhihləşdirdiyi hədislərdən və Muvatta kitabında rivayet etdiyi hədislərdən deyir və bunun dayanaşı onun səhih hədisinə, səhih istadla başqa e, rivayetləri də var. Abu Qatad rahimehullah adı Hər isbni Ribi el-Ənsari di hicretin 54-cü ildə dünyası dəyişib ee tanınmış sahabelərdən, fəzilətli sahabelərdəndir. Və bu hədisdə məqsəd ee yəni pişik in ağız suyunun necis olmadığını göstərməkdir. E, çünki Kəbsərə rədillahu anha təəccüblənir ki, ondan su içdi pişik, amma Abu Qatada rədillahu anhu ondan götürüb suyundan istifadə elədi. Yəni dəstamaz aldı, yəni, davam elədi onu görə də aboqata da dedi ki Peyğəmbər sallallahu əleyhi və səlləm ilə bu hədisi eşitmişəm ki, o Peyğəmbər sallallahu deyir ki, onlar necis deyil, yəni pişik necis deyil, sadəcə ətrafımızda fırlanandır. Bunda da bir ikbət var. Çünki pişik elə bir heyvandır ki, daim insanların ətrafında, insanların yaşadığı yerdə yaşayır, gəlir, gezir, insanlardan qaçmır, insanların yanında olur daim. Ona görə də Allah Subhanahu taala bu ümmətə e, yəni asanlıq olsun deyə, çətinlik olmasın deyə onun ağız suyunu e, yəni pişi nəcis eləmədi. Yoxsa e, daim insanlara sürtünər, insanların qabından su içər və insanlara çətinlik yaradardı. Ona görə də Allah Subhanahu taala bu çətinliyi aradan qaldırdı və onu onu neciz hesab etmədi. Bu hədisdə bundan qabaqki Abu Hurera dəlahnunun dediği sözə nisbət olaraq demək olar ki, yəni ə, Abu Hurera dəlahnun sözü peyğəmbər sallallahu əleyhi və səlləm-in sözü değildi. Yəni o öz sözü idi, mövqeyi idi. Peyğəmbər sallallahu əleyhi və səlləm sözü isə odur ki, o neciz deyil. Yəni əgər qabı yuyularsa bir dəfə yuyulmur. Əlavə yumağa ehtiyac yoxdur. Ondan istifadə eləyə bilərsən. أنبشند هذاد عن أنس بن مالك رضي الله عنه قال جاء عربي فبال <سؤال> في طائفة المسجد فزجره الناس فنهام النبي صلى الله عليه وسلم فلما قضى بوله أمر النبي صلى الله عليه وسلم بذنوب من ماء فأهريق عليه متفق عليه واللفظ للبخاري أنس بن مالك رضي الله عنه نقل هذاد هي صلى الله عليه وسلم بيركه بر بدوي أраб جلب مشتم bir hissəsinə sidiklədir və insanlar onun üstünə cündoqda qoymaq istedikdə Peyğəmbər sallallahu əleyhi və səlləm onları onlara bunu qadağan etdi. Nə vaxt ki sidiyini bitirdildikdə Peyğəmbər sallallahu əleyhi və səlləm bir qab su gətirmələrini əmr etdi və onun üzərinə tökdülər. Hədisi Buxari müstənrad edib, bu ləfzi isə Buxarının ləfsidir. Ənəs ibn Məlik radiusullahunuhu adı ə e, künyəsi Abu Hamza deyir. El-Ənsari Peyğəmbər sallallahu əleyhi və səlləmə xidmətcisi olub. E, bəzi riwayatlərdə 99, bəzi riwayatlərdə 103 il yaşayıb. E, Hicrətin 91, 92, 93 bu 3 ilindən birində dünyasını dəyişib. Fəzəllətli sahabelərindən olub. Allah ondan razı olsun. E, və bu hədisdə böyük hikmətlər var. E, yəni bir bedevi Ərəbin gəlib məsdi E, sidikləməsi bu onu göstərir ki, ca, cahil olduğu halda edilən əməllər e, ondan e, ona üzürlü hesab olunmur. Yəni bilməməzliklə edilən əməllər. Və insanlar onu qoymaq istədilər. Çünki bu məsələ əzəmətli bir məsələdir. E, Məsti sidikləmək çətin, qəliz bir məsələdir. Allahın evini sidikləmək, bundan darlamaq qəliz bir məsələdir, çətin bir məsələdir və müsəlmanlara ağır gələn bir məsələdir. Ona görə onu uzaqlaşdırmaq istədilər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onları bunu qadağan etdi, qoymadı. Çünki qadağadılar səbəblər var. Çünki insanlar onu qolsaydı, o sidiklədiyi vaxtı həm öz ət, öz üzərin bulaşdıracaqdı, paltarın bulaşdıracaqdı, həm də məsciddə daha çox yeri bulaşdıracaqdı. Amma ona onlara qadağan etdi ki, artıq o ə bir yəni zərər baş verib, artıq bu hal baş verib. Yəni başqa yerlərə də zərər verməsin. Bu da böyük bir qayda çıxarırıq ki, bu hədisdən alimlər çıxarıblar ki, əxafuddalayn deyirlər. Yəni iki zərərin ən kiçiyini götürmək. Yəni qayda belədir ki, iki zərərdən ən yüngülünü götürmək, böyük zərəri ağdan qaldırmaq üçün səbəbdir. Yəni böyük zərəri etməməyə bir səbəbdir. İki zərər də onsuz da. Bu da zərərdir, o da zərərdir. Yüngülün götürsən ki, daha çox zərərə düşməyəsən. Peyğəmbər sallallahu əleyhi və səlləm də səhabələrinə bunu qadağan etdi ki, onlar, eee, ona əl dəyməsinlər və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm ona başa saldı. Dedi ki, məscid belə şeylər üçün deyil. Məscid Allahın zikri üçündür, Allahı zikr etmək üçündür və o da başa düşdü. Gözəl şəkildə baş üstüdür. Və Peyğəmbər sallallahu əleyhi və səlləm-in aşka rivayətlərdə deyək ki, səhabələrinə, səhabələrinə üst tərəf deyir ki, eee siz eee asanlığı gətirmək üçün göndərilmisiniz. Yəni çətinlik etmək üçün göndərilməmisiniz. Yəni bu din insanlara asanlığı gətirib, çətinləşdirməyib. İnsanları qorxumaq, insanlara sərt davranmaq e, dinimizdə yoxdur. Allah Subhanahu taala Quran-Kərimdə buyurur ki: "Əgər sən e, sərt, kobud, sərt ürəkli olsan, insanlar ətrafından dağılar. E, i̇nsanları istama dəvət etmək üçün, İslamın gözəlliyini göstərmək üçün İslamın əsl gözəlliyi bu əxlaqdır. E, gözəl əxlaqdan istifadə etmək lazımdır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də e, bunu ona e, onlara bunu qadağa etdi ki, sert olmasınlar, gözəl şekilde başa salsınlar. Və əmr ki, bir qab su gətirsin, onu ora əndəsinlər, ə, bununla da ə, o necahat oradan təmizlənsin. Yəni belə asan həll həl yolu var. Amma yoxsa ə, onlar onu qovasıdı, daha çox yeri boğlastıracaqdı, onda daha çox əziyyət olacaqdı. Və bir qapısı da alimlər buyurublar ki, ə, su nəzəfəti yumaq üçün ən böyük ə, səbəblərdəndir, ən böyük vasitədir. Bəzi alimlər deyiblər ki, ə, günəş və külək də onu əvəz eləyir, su, suya əvəz eləyir. Və bu da, yəni hədislərdə gəldiyi kimi, e, günəşin, e, yəni küləş və küləyin e, əncəsi qurutması, onu aradan qaldırması kimi bəzi riwayatlar da var. E, amma su ən gözəl e, vasitədir. Və bəzi alimlər burada həmin torpağın, yəni e, torpaq bərk olarsa, quru olarsa, ora e, su əvəz edir onu, yoxsa onu qazıb basdırmaq lazımdır. Bəzi alimlər deyiblər ki, su əvəz eləyir, bəziləri deyiblər ki, əvəz eləmir. Onu mütləq qazıb basdırmaq lazımdır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm məscidində olan yer yumuşaq torpaq idi, qum idi. Ona görə ora su tökmək onu əvəz eləyirdi. Amma səhih olan odur ki, su ikisini də əvəz eləyir, ikisi də yuyub aparır. Və bu hədisdə də bəzi faydalar var, hikmətlər var. Birincisi məscidin hörmətini qorumaq daim insan çalışmalıdır ki, məscidin hörmətini, ehtramını qorumasın. Çünki hətta insan bir itdiyi əşyanı belə məsciddə axtarmağı qadağa edib Peyğəmbər sallallahu əleyhi və səlləm və yaxud alış-veriş eləməyi qadağan edib. Hətta edəni görsəniz onlara deyin ki, Allah bərəkət verməsin. İtən əşyasını axtaran e, adama deyin ki, e, heç onu tapmıyasan, bənə e, e, yəni qadağalar gəlib ki, sərt qadağalar gəlib ki, o məscidin hörmətini qoruyasan. Və ikinci fayda insanlarla yumşaq davranmaq. Bu da daim e, insanı eee insanları sənə qarşı sevdirir. İnsanlarda sənə qarşı məhəbbət yaradır. İstama qarşı məhəbbət yaradır. Yoxsa insanlarla e, mülayim davranmasan, yumşaq davranmasan, o zaman eee e, insanlar sənin ətrafından qaçaqlar. Və üçüncüsü də e, insanlara öyrədən vaxtı gözəl əxlaqdan istifadə etmək. Bu da çox mühümdür. İnsanlara İslamı dəvət edən vaxtı, insanlara dini öyrədən vaxtı gözəl əxlaqdan istifadə etmək insanların qəbul etməsi üçün ən böyük səbəblərdəndir. Dördüncüsü isə iki necə ki bayaq qeyd etdik, iki zərərdən ən yüngülünü götürmək. Bu da böyük bir qaydadır. Hər bir məsələdə çalışmaq lazımdır ki, məcbur sansa, əhransa bir zərərə, iki zərərdən ən yüngülünü seçmək, o birsiz daha böyük bir zərərdən qurtulmaq üçün bir səbəbdir. Unutmamək üçün bir səbəbdir. E burada tamamlayaq. İnşallah gələn dərsdən qablar fəslinə davam edəcək. Allah eşdi faydalananlardan etsin. Subhanakallahumma hamduke ve ashhadu an la ilaha illa enta ve astaghfiruka va atubu ilaika.